Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Tanınmış müğənni İzzət Bağırov öz açıqlaması ilə yenidən gündəmə gəlib. İzzət Bağırov səhnəyə bir çox dəbi onun gətirdiyini söyləyib. O bu sözləri bazar düzü verilişində deyib. Saçda tağ ayırmaq, saç düzümü, mikrofon atıb tutmaq, bunların hamısını səhnəyə mən gətirmişəm. Bunlar müğənninin aksesuarıdır. Əgər mənim saatım, ayaqqabım geyimimə uyğunlaşmırsa olmaz. Baxıram kimdəsə heç nə uyğun Özümü narahat hiss edirəm. Geyimdə hər şey bir-birini tamamlamalıdır. Üstümdə 6 yox, uzağı 2 rəng olub. Bu sözləri İzzət Bağırov söyləyib. İzzət Bağırovun foto görüntülərini sizlərə təqdim edirik. Buyurun, xoş izləmələr. Videolarımızı bəyənməyi, kanalımıza abunə olub dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.